Auzubillahi minashaitanir racim. Bismillahirrahmanirrahim. Rabbi shrah li sadri, wayassirli amri, wahlul 'uqdatan min lisani, yafqahu qawli. Eee belə dedik ki, mövzumuz kəlam elmidir. 69-cu səs yazılsın axırıncı qalmışdıq biz harda? Allahın sifətlərinin sinifləri. Allahın sifətlərini bir neçə hissə bölürdülər. Birinci nə idi? Sübuti və səlbi sifətlər. Nə nə oldu bunların təhril mənası qısaca, qısalaraq Allahda olan, olmayan bu sifətlər. İkinci bölm zati və fe'li sifətlər. Allahın zati sifətləri, Allahın fe'li sifətləri. Nə deməkdir bu? Allahım hər hansı bir kamal cəhətini nəzərə almaqla dərç olunan və Allah'a isnad nisbət verilən sıfatlərə zati sıfatlar deyilir. Məsələn, Allahın cisim sıfatlarından biri onun hər bir mümkün işə qadir olmasıdır. Baxın şərt qoydu ya mümkün işə. Yəni dünyanı ki sıçtmədən, yumurtanı böyütmədən yerləşsin dünyanı yumurtanın içərisində, əgər bu şey alınmırsa, boğmadığı əlat olan gücü yoxdur. Yox, yumurtanın özün qabiliyyəti yoxdur. Yumurtanın özünün o həcmi yoxdur ki, boğuda dünyanı yerləşsin öz sərasında. Allahın qudratı mütləq yox hikmətə əsasındadır. Bu nəfərləyə bilər, məsələn, çıxsın məhəlləyə özündən 20 aşağı vursun. Vura bilər. Zahirdə hə, vura bilər gücü var, amma vural yox. Niyə vura bilməz? Nə vura bilmir deyə bu o demək onun gücü yoxdur. Yox, gücü var, bəs niyə vurmur? Hikmətdən, ədəbdən kənar bir şey idi bu. Sən özündən qat-qat zəyfi vurasan Məsələn Allahın şamil sıfatlarından biri onun hər bir mümkün işə qadir olmasıdır. Zehin bu şamili nəzərə alıb qudret anlayışını dərk edir və onu Allah'a nisbət verir. Deyək Allah Tala qadirdir. Fəle sıfat isə nə deməydi bu? Allahın digər varlıqlarla rab təsirindən danışır. Mənə zati, bunu özünə aid olan sifətdir. Onun gücdə olması. Hə, bu ki bunu həyata keçirtdi, nəyəs yaratdı, nəyəs elədi, bu onların fiil sifət. Bir də oxuyuram, fiili sifət isə Allahın digər varlıqlarla əlaqəsindən bəlkə də deyir. Məsələn, Allahla digər varlıqlar arasında Nə var? Xilkat əlaqəsi. Bu da icad Allah nəsə iradır. Nəsə eləyir. Yoxluqdan gətirib vücuda. Bu əlaqəni nəzərə alıb yaratmaq anlaışın dərkidir və Allahı yaradan adlandırırıq. Allahın zati sıfatlarla vəsf etmək, sifətləndirmək üçün onun zatını nəzərə almaq kifayətdir. Onun zatından kənar bir şey ehtiyaz duyulmur amma amma feili sıfatları üçün isə başqa bir şeyə də nəzər almaq lazımdır. Məsələn biz bilməzsəki Allah qadirdir, qadir deyil. Zatı cəhətdən qəbilidirik. Amma feili cəhətdən bəs necə Başqa bir şeir nəzərə almaq nə deməkdir burada? Şeir sözün mənası. İki növ nə nəzər var. Bəndi ki başqa şeir, yəni məxluq. Bəndi də ki yox, başqa şeir, yəni fel. Hər hansı bir iş. Yəni məxluq yaratması, istə bu olsun, bu nəzərə alsan. İstə razı bu iş, məsələn, ildırım yaradır, yağış yağdırır. Bu bunun felidir. Mənə gücü var ki, ildırım yaradır, yağış yağdırır. Məsələn, əgər Allah yaradan Allahı yaradan sifəti ilə vəsf etmək istəsək, ilk öncə Allahın yaratdığı bir varlığı təsəvvür etməliyik və sonra Allahla bu mövcud arasında olan rabitəni nəzərə alıb yaradmaq sifətini ona nisbət verməliyik. Zati sifətlər Allahın zatındandır. Feyi sıfatlar isə Allahın feli ndən dərək edir. Belə ki, zatla onun feli ni nəzərə almaqla bu sıfat ona aidd edilir. İlim, qüdrət, həyat və sər sıfatlar adinəyə Paqti e'lemin, qudrat, hayat Allahın zati sifətidir. Amma xalik edir, burada artıq feil var. Ruzi verir, mərhəmmət edir, hidayət edir. Buna aidd feil sifətlərinə. E'lem, irada və sair kimi bəzi sifətləri Biz cəhətdən zati sifətə deyiblər bəzəri bəcəmə. Bəzi Bəndəki yox. Bunlar fəlsətə aiddir. Yəni burada fərqli fikri şey də var. 3-cü Allahın sifətlərinin siniflənməsi, təsnifi mütləq və nisbi sifətlər. Nə deməkdir bu? Mütləq sifətlər o anlayışlara deyilir ki, onların mənasından tamamlığa ehtiyac olmur. Nisbi sifətlər isə məna baxımından tamamlığa ehtiyac var. Məsələn, həyat yəni canlılıq. Mübtəlak sifətdir bu. Elim, yəni bilmək, qudrat, yəni bacarmaq, iradə, yəni istəmək. Bu isə nisbidir. Bunlarla fərq oldu. Bunların, Bunların hamısının da tamamlığa ehtiyac vardır. Dedidə bizdə də təsirli və təsirsiz feillər var. Ərəb dilində lazim və feil mütaaddi. Kimin nəyi sualı varsa, o nisbidir. Məsələn Allah onların elmi var, deyir kimə? Hə bu nisbidir. Allahın gücü var, bacarır nəyi? Hə bu kimin nəyə sualı varsa, nəyi bilmək, nəyi bacarmaq, nəyi istəmək, bunun nisbidir. Amma deyir ki Həyat, yəni canlılıq. Da burada kimin nəyi, nəyə sualı yoxdur. Bu mütləq sifətdir. Sonuncusu. Deməli, sonuncu. Burada bir şey də var. O da inşallah, eee, dəyər başqa sifətlərə gəldiliblər, deyirlər ki, məsələn, bir dənə Allahın sifətlərindən var həqiqi sifət. Məsələn, onun e, diri və alim olması. O da iki hissəyə bölünür. E, Xalis həqiqi sifətlər, bir də var ki, e, nisbətli həqiqi sifətlər, məsələn, sizin alim və qadir kimi əbəs sıfatın ikinci səsi var, nisbi sıfatlar. Məsələn, xaliqnə, qudret. Bu da bir növ e, araşdırılır başqa e, fakültələrdə. Son kəlam elmində deyəcəyimiz bir dörd dənə sıfatçı var, üçünü demiş axırıncı qalır. Bu dörd dənə, dənə hissiyə bölünürlər Allahın sıfatlərinə. Dördüncü olan sıfatlərinin sinifi zati və xəbər sıfatları. Nə deməkdir bu? Bu xüsusiyyət atın hədis elmində daha çox məşhurdur. Zati sifətlər Allahın zatının çamilliyi ilə tələd edir. Xəbər sifət vərisə. Bundan sonra dini mətnlərdə, hədislərdə, ələrlərdə Allaha nisbət bəyirlərin sifətləri deyilir. Onların zarb mənasından təcəssüm çıxır. Məsələn, Quran-pəz aləmdə var. Allahın əli, Allahın üzü, Allahın gözü. Allah görür. Yəni onun gözü var. Ha bu xəbəri sifətdir. Sifət damaq xəbər verir bizə. Amma gələ yəni, biz dəqiqləşdirək, burada görməkdən məqsəd necə görür bunu? Allah eşidir, Allah danışır. Allahın özü var. Allahın əli və yadullah, vəchulla Bu üç nisbətlə xəbər sifətləridir. Çünki onların zahri mənasını qəbul etmək, zahri mənasını qəbul etmək nə olacaq? Bu o demək ki, insan Allah'a, Allahın cismini qəbul edir. Çünki cismin ələyi var. Oca tərkib mürəkkəb bir bəndə. Bu xəbərə sifətləridir. Yəni xəbər verilir bizə. Amma biz səfanlıyıq. Zati sifətlər bize xəbər verilir, amma mümkün ki, insan bir dərindən sadə olmasın və ya gördüyü anda də ona elə qəbul etsin ki, elə həqiqət elə boyummuş, məsələn, Allahın gözü, əli, ayağı var imiş. Bura qədər Allahşığı 69 dərs. Artıq biz səs qeyd etmişik. Dərsdə də çox loru dildə, çox sadə dildə və qısa 15-16 dəqiqə, 17 dəqiqə edirik ki, yorucu olmasın əzizlərimizə. O cəhətdən e, səslərin bir dəqiqə e, sayı çox ola bilər, məsələn, çünki səhifələ 170 səhifədə biz artıq 69 səs e, qeydə alınıb. Budu onun üçün ki, hər mövzu əlaqəli olaraq danışılır və hər mövzu barəsində danışılır çox sadildə. Və məsələn, çox danışılsa, mümkün bir də nə mövzunu insan danışsa 2 saatda paşağın hal mövzudur. Amma iki saat dinləmək biraz çətinlik olduğu üçün əzizlərimiz üçün hələ 15-16, 17 dəqiqə tut nəzərə ki, həm də mövzumuz yarmısı qalmasın deyə ki, inşallah biz də bildiyimiz qədər danışaq əzizlərimizlə bundan, öyrəncilər və, və təqa ələsində və müəyyən hallarda da ki, onlar ilə birlərləki biz əzizlərimiz bu barədə danışsın. Allah inşallah imanımızı kamilləsin, elimizi ataqlasın. Ramazanə aidiy, Allahın şənamazlarımızı, oruzlarımızı və dualarımızı bizdən qəbul etsin. Allah təala inşallah 12-ci Ramazan gəlişini tezləşdirsin. Bəzi xəstələrimiz var. Allah təala inşallah bu Ramazan axirində hamısına şifa versin. Assalamu alaykum və rahmetullah. Allahumma salli ala Muhammadin. Fu ali Muhammad va ajil qarajum.